yüksək bayrağı döyüşə atıldı. İgid Səlim xan vətənə can verdi, oldu bayağı. Döyüşlü şərəflə İgid Səlim xan. Yerin könüllərdir, adın var olsun. Sən bir qəhrəmansan, şəhid Səlim xan. Nə deyim, nə yazım, ürəyim doğur. Döyüşlü şərəflə İgid Səlim xan. İşğaldan azaddır vətən torpağı, indi gül açıbdır xanın torpağı. Qucaq açıb bizə, baxçası, bağı, döyüşlü şərəflə şəhid Səlim xan. Qarı bir gül gül açıbdır Şuşada, çalınır himnimiz daim Şuşada. Türk elləri sizi anır Şuşada, döyüşlü şərəflə şəhid Səlim xan. Ordumuz qalib oldu müzəffər, tarixlərə yazıldı bu zəfər. Silindi millətin gözündən qəhər. Döyüşdü şərəflə şəhid Səlim xan. Döyüşdü şərəflə şəhid Səlim xan. Ruhu şad olsun bütün şəhidlərimizin evində dəyərlidir. Şəhid anamıza bilək. Müqar qardaşımız da qayıdıb gördük. Allah rəhmət eləsin. Ruhu şad olsun. Şeirdə çap edəcək kitabda, növbəli kitablarımızda, jurnallarımızda, qəzetlərimizdə ruh şad olsun. Allah bütün şəhidlərimizə bir daha rəhmət eləsin.